Ne Gözel, söz Nizami Gəncəvi, musiqi Şəfiqə Axundova, ifa Sara Qədimova, 1955-ci il. Belə daimi qəmin yar Nə gözəl, nə xoş gəlibdir Belə daimi qəmin yar Onu şadlığa dəyişməm Edərəm buna əmin yar Qəmi şadlığa Değişmem buna sen ne cür bakırsan Gemiş adlığa değişmem buna sen ne cür bakırsan O şirin şaraplarından bana hoş gelirsen Ay gülüm O şirin şaraplarından mənə xoş gəlir sənin Azərbaycan Radiosunun Qızıl Fondu Buna yol